Vətəndaşlar digər yerlərə olduğu kimi Şuşaya da turizm məqsədi ilə səfər edə biləcəklər. Bunu Azərbaycan Turizm Samitində Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev deyib. O qeyd edib ki, səfərlərin təşkil edilməsi üçün işlər artıq yekunlaşmaq üzrədir. Samitdə Azərbaycanda 3 dildə xidmət göstərəcək turist çağrı məlumatlandırma mərkəzinin fəaliyyət göstərəcəyi barədə də məlumat verilib. 2022-ci ildən bəri turizmin bərpası başlayıb. Bunu statistikada da görə bilərsiniz ki, artıq yanvar ayından noyabr ayına qədər gələn turistlərin sayı təxminən 1 milyon yarım adama çatıb. Bu, eyni zamanda ötən iki dövrə baxanda 111% artım deməkdir. Hətta 2019-cu ilə baxanda artım müşahidə edilir. Bəzi ölkələri xüsusilə vurgulamaq istəyirəm. Bunlar Oman, Səudiyyə Ərəbistanı, Türkiyə, Belarus və digər ölkələrdir. Bugün biz yeni layihə olaraq turizmə dəstək və informasiya mərkəzini də təqdim edirik. Bundan sonra 848 nömrəsinə zəng edərək yerli və xarici turistlər hər hansı dəstək və yaxud suallara cavab tapa bilərlər.